Qova qəsəbəsində qəzaya uğrayan avtobusda 10 şagird və bir neçə valideyn olub. Onlardan 2004-cü il təvəllüdlü Əskərov Mehman Cəbrayıl oğlu, 1989-cu il təvəllüdlü Məmmədova Nümunə Əlikram qızı və 1952-ci il təvəllüdlü Əkbərova Zöhra Niftalı qızı ciddi xəsarət aldığı üçün bir saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Yaralıların vəziyyəti ilə bağlı xəstəxanada trendə verilən məlumata görə hər şəxs kəllə beyin travması ilə daxil olub. Şagirdin vəziyyəti daha ağır olduğu üçün reanimasiya şöbəsinə yerləşdirilib. Xatırladaq ki, dekabrın 7-sində saat 07:45 radələrində Qoba qəsəbəsindən şəhər istiqamətində gələn yolda baş vermiş yol nəqliyyat hadisəsi nəticəsində Binəqədi rayonu 217 nömrəli tam orta məktəbin şagirdlərində olduğu avtobus qəzaya uğrayıb. Qəza zamanı nəqliyyat vasitəsində 10 şagird və bir neçə valideyn olub. Çox.